Qazimizin gözəl xanımı Məmmədova badan bugündən artıq Ağazadə familiyasını daşıyaraq Ağa Qazimizin həyat yoldaşı oldu. Tanışlıqları məktəb illərinə dayanan bu cütlüyümüzün sevgi hekayəsi Badam xanımın 2013 ildə 9-cu sinifdə oxuyarkən İmişli rayonundan Bakıya köçərək Binəqədi rayonu 244 saylı məktəbi Ağa Qazimiz ilə eyni sinifə daxil olmasına dayanır. 2015-ci ildən məzun olan cütlüklərin sevgisi 8 ildir ki, davam edirdi.